Qadınların cinsi partnerlarını mütəmadi dəyişməyi uşaqlıq boynunun xərçənginə səbəb olur. Bu sözləri Səhiyyə televiziyasına müsahibə verən tibb üzrə fəlsəfə doktoru, Tibb Universiteti Onkologiya kafedrasının müəllimi, cərrah onkoginekoloq Samirə Səfərova deyib. Qadın partnerlarını tez-tez dəyişərsə, uşaqlıq boynu xərçənginə rast gəlmə tezliyi yüksəlmiş olur. Çünki bir qadının cinsi həyatında dəyişmiş olduğu partnerlar, onlar virus daşıyıcısı kimi qadının həyatında rol oynayır. Tibb üzrə fəlsəfə doktoru eyni zamanda kişilərin də fərqli qadınlarla cinsi əlaqədə olmağının öz daimi partnerlarında uşaqlıq boyunun xərçəngini yaratdığını bildirib. Həmçinin eyni mənada kişi təkrar partnerlarının tez-tez dəyişən əks cinsi nümayəndələri də qadınlara daşıyıcı funksiyasını yerinə yetirməklə uşaqlıq boyunu xərçənginə səbəb ola bilir. Bunu bir metafora kimi arılar üzərindən misal olaraq göstərmək istərdim. Arılar necə bir çiçəkdən digər çiçəyə onların tozlanmasında iştirak edirsə, əks cinsin nümayəndələri də bir qadından digər qadına daha tez-tez partnerlarını dəyişməklə uşaqlıq boynu xərçənginin yoluxmasına səbəb olurlar. Bu baxımdan təkcə qadınlar deyil, kişilərin də cinsi partnerlarının tez-tez dəyişməsi uşaqlıq boynu xərçənginin yaranmasına şərait yaradır. Sonda həkim cinsi münasibətlərdə daimi partnerun mövcudluğunu sağlamlıq üçün vacib olduğunu vurğulayıb.